Xəzər telekanalının tərkibində fəaliyyət göstərən Dalğa TV-nin yayımı dayandırılıb. Qlobal Xəbər axşam aza istinadən xəbər verir ki, artıq bir neçə gündür telekanal nümayiş olunmur. Bildirilib ki, kanalın yayımının dayandırılması baş verən texniki nasazlıqla əlaqəlidir. Hazırda problemin aradan qaldırılması üçün işlər aparılır. Kanalın yayımındakı məhdudiyyətin nə vaxta kimi davam edəcəyi bəlli deyil.